إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله صلوات الله وسلامه عليه وعلى آله وصحبه أجمعين. أما بعد، keçən dəfəki dərsimizdə Allahın izni ilə Allaha iman barədə danışdıq və xatırladım ki, hələ də Şeyx İbn Hüseyminin rahiməhullah Nubdətun fil Aqidətil İslamiyyə, İslam əqidəsindən bir parça kitabını oxumağa davam edirik və bugünkü dərsimiz isə imanın ikinci və üçüncü rüknu əsası barədə olacaq. Bunlar da mələklərə iman və kitablara imandır. Əl-imanu bil-mələikə, mələklərə iman. Əl-mələikətu aləmun qeybiyyun məxluquna abiduna lillahi tə'alə. Mələklər qeybi bir aləmdir, yəni gözə görünməyən bir aləmdir. Onlar məxluqdular, Allaha ibadət edirlər. Və leysə ləhum min xasaisi rububiyyəti vəl-uluhiyyəti şeyun. Və onlarda nə rububiyyət, nə rəbb olmaq, nə də uluhiyyət, yəni ilahlıq xüsusiyyətlərindən heç bir şey yoxdur. Yəni, onlar da Allahın qullarıdır, məxluqdurlar. Xaləqəhumullahu Teala min nur. Allah Teala onları nurdan yaradıb. Və mənəxəhumul inqiyadə təmməli əmri. Və onlara onun əmrlərinə tam təslimiyyət, tam tabiçilik verib. Yəni, mələklər daim Allahın əmrlərinə tabi olurlar, ona ibadət edirlər və onun əmrindən çıxmırlar. Onlar günah eləmirlər. Allah da onları elə yaradıb ki, onlar günah eləmirlər. Yalnız itaət edirlər. Vəl-quvvətə alə tənfidi. Həmçinin də Allah da onlara Allahın əmrlərini yerinə yetirmək üçün qüvvət verib. Qalə Allahü Teala, وَمَنْ عِنْدَهُ لَا يَسْتَكْبِرُونَ عَنْ عِبَادَتِهِ وَلَا يَسْتَحْسِرُونَ Onun yanında olanlar, onun ibadətindən təkəbbürlük eləmirlər və yorulmurlar. Yəni, ona ibadət etməyə təkəbbürlük eləmirlər mələklər və ona ibadət etməkdən, Allaha ibadət etməkdən yorulub usanmırlar. يُسَبِّحُونَ اللَّيْلَ وَالنَّهَارَ لَا يَفْتُرُونَ Onlar gecə gündüz Allaha təsbih edirlər, tərif deyirlər və əldən düşmürlər. Yəni, bundan yorulmurlar. Bu da Əl-Ənbiya surəsi 19-20-ci ayələrdir. Və hum ədədun kəsir. Onların sayı çoxdur. Lə yuhsihim illəllahu tə'alə. Onları Allahdan başqa heç kim saya bilməz. Yəni, onların saylarını yalnız Allah da ala bilir. Və qəd səbətə fiz sahihəyni min hədisi Ənəsin radiyallahu anhu. Fi qıssatil mi'raci və deyir ki, səhihəyində keçən, Buxari və Müslimdə keçən Ənəs radiyallahu anhu rəvayət etdiyi hədistə, hansı ki, Peyğəmbərin sallallahu aleyhi və sələm mi'racı barədə olan qissədə, Ənnən nəbiyyə sallallahu aleyhi və sələmə rufi aləhul beytul məmuru fissəmə. Peyğəmbər sallallahu aleyhi və sələm orada buyurur ki, onun üçün göydə beytul məmur qaldırılır. Yəni, beytul məmur qardaşlar, göyün 7-ci səmasında olan ibadət evidir. Allah Taalanın evidir. Necə ki, Kəbə yerdədir, həmçinin də Beytül Məmur da göydədir, 7-ci səmadadır və bəzi rəvayətlərdə gəlir ki, Beytül Məmur Kəbənin üstündədir. Əgər düşərsə, Kəbənin üstünə düşər. Yəni, düz Kəbənin üstündə, lakin 7-ci səmadadır və o, mələklərin Kəbəsidir. Yəni, göy əhlinin Kəbəsidir. Yusalli fihi kullə yevmin səb'unə əlfə mələk. Hər gün o Beytül Məmurda 70 min mələk namaz qılır. İzə xaracu ləm yəudu iləyhi, əxru mə aleyhim. Onlar oradan, yəni namaz qılıb çıxanda, yəni çıxırlar və bir daha ora geri qayıtmırlar. Bu hədisi Buxari rəvayət eləyib və Müslim. Və bu hədisdən də
biz nəyə başa düşürük? Təsəvvür eləyin ki, hər gün Beytül Məmura 70 min mələk girir və oradan çıxandan sonra bir daha ora qayıtmır. İndi təsəvvür eləyin ki, hər gün başqa 70 min mələk ora girir. Görün, indi mələklərin sayı necə çoxdur. وَالْاِيمَانُ بِالْمَلَائِكَةِ يَتَضَمَّنُ اَرْبَعَةَ اُمُورٍ Mələklərə iman özündə 4 şeyi əhatə edir. Yəni, 4 şeydən ibarətdir. Necə ki, biz demişdik ki, Allaha iman 4 şeydən ibarətdir. Həmçinin mələklərə iman da 4 şeydən ibarətdir. الْاَوَّلْ الْاِيمَانُ بِوُجُودِهِمْ Birinci, onların mövcud olmasına, varlığına iman etməkdir. Allaha imanda da belə idi. Birincisi nə idi? Allahın varlığına iman etmək idi. Mələklərdə də həmçinin, mələklərə imanında birincisi odur ki, onların varlığına iman etmək. Əs-səni, əl-imanu bimən əlimnə əsməhu minhum bismihi kəcibril və mən ləmnə ələm əsməəhum nü'minu bihim icmələn. İkinci də, onlardan adlarını bildiyimizə, məsələn, Cibrilə, yəni Cəbrail, yəni adına iman etmək, yəni onların adlarına iman etmək, adlarını bilmədiklərimizə isə icmali olaraq, yəni ümumi olaraq, təfsilatsız adlarını bilmədən iman etmək. Yəni biz iman etməliyik ki, Allah Taalanın mələkləri var və onlardan bəzilərinin adlarını Allah Taala bizə bildirib. Cəbrail kimi, Mikail kimi, İsrafil kimi və s. Və bunları bildirir və biz iman edirik ki, bunların adı belədir. Və bəzilər elələr də var ki, onların adlarını bizə bildirməyib, yəni hər gün 70 min mələk Beytül Məmura girir. Yəni onların adlarını biz hamısını bilə bilmərik ki, düzdür. Lakin yenə də iman edirik ki, o mələklər var, lakin biz onların adlarını bilmirik. Əs-səlisu əl-imanu bimə əlimnə min sifətihim. Üçüncü də odur ki, onların sifətlərindən, vəsiflərindən bildiklərimizə, bizə gəlib çatanlara iman etmək. Kəsifəti Cibril Fəqəd əxbəran nəbiyyü sallallahu aleyhi və səlləm ənəhu rəəhu alə sifətihi ləti xuliqə aleyhə və ləhu 600 cənəxin qəd səddəl ufuq. Necə ki, Cibril aleyhissalam barədə Peyğəmbər sallallahu aleyhi və səlləm bizə bildirib ki, onu öz yaradıldığı, yəni Cəbrailin yaradıldığı formada, şəkildə Peyğəmbər sallallahu aleyhi və səlləm görüb və onun 600 qanadı var və o üfüqü bağlayırdı. Yəni üfüqü bağlamışdı. Peyğəmbər sallallahu aleyhi və səlləm onu görəndə, öz xilqətində, yəni öz yaradılmış formasında görəndə görmüşdü ki, onun 600 qanadı var və o üfüqü bağlayıb. Yəni çox əzəmətli bir varlıqdır. Bu da nədir? Bizə Cibril əleyhissalamın səhih hədisdə gəlmiş sifətidir, vəsfidir və biz bu vəsfə də iman edirik. Və həmçinin başqa mələklərində əgər hansının bizə vəsfi gəlibsə, ki belədir və s. ona da biz iman edirik. Və sonra da şeyx buyurur ki, وَقَدْ يَتْحَوَّلُ الْمَلَكُ بِأَمْرِ اللَّهِ تَعَالَى إِلَى هَيْئَةِ رَجُلُ Və deyir ki, mələklər bəzən Allahın əmri ilə insan şəklinə, kişi şəklində gəlir, yəni çevrilə bilir. Kəmə həsələ li Cibrilə xeynə ərsələhu Allahü Teala ilə Məryəm. Necə ki, Cibril əleyhissalam, Allah Teala onu Məryəmə əleyhissalam göndərəndə bu baş vermişdi. Fətəməssələ ləhə bəşəran səviyyə və Cibril Məryəmin yanına kamil formada olan bir insan kimi gəlmişdi. Yəni, kişi surətində gəlmişdi. Və həynə cəə ilə nəbiyyə sallallahu aleyhi və səlləm və huvə cəlüsün fi əshəbi Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm öz səhabələri ilə oturduğu halda Cibril aleyhissalam onun yanına gəlmişdi. Cəəhu bi sifəti rəculin şədidi bəyadı thiyəb şədidi səvadi şəar lə yura aleyhə əsəru səfər və lə yərifuhu əhədun minə səhəbə Və onun yanına, Cibril, Peyğəmbərimizin yanına, sallallahu aleyhi və səlləm, bir düm ağ paltarlı, qapqara saçlı bir kişi kimi gəlmişdi. Hansı ki, onun üzərində, hədisdə gəlir ki, onun üzərində səfər əlaməti yox idi.
Yəni toz torpaq yox idi, düm ağ paltarda gəlmişdi və onu səhabələrdən heç kim tanımırdı. Fəcələsə ilə nəbi sallallahu aleyhi və səlləm fəəsnətə rükbətəyhi ilə rükbətəyhi və vədə kəffəyhi alə fəxidəyhi. Peyğəmbər sallallahu aleyhi və səlləmin qabağında oturur və əllərini və dizlərini onun dizlərinə söküyür, yəni qabağında oturur, dizlərini onun dizlərinə söküyür və əllərini də onun, yəni ayaqlarının yuxarı hissəsinə qoyur. Və sələn nəbiyyə sallallahu aleyhi və səlləmə anil İslam vəl-iman vəl-ihsan vəs-səə və əmərətihə. Və o, oturduqdan sonra Peyğəmbər sallallahu aleyhi və səlləmə İslam, iman, ihsan, həmçinin qiyamət barədə və onun əlamətləri barədə suallar verir. Fəəcəbəhun nəbiyyü sallallahu aleyhi və səlləm fəntalaq. Və Peyğəmbər sallallahu aleyhi və səlləm ona bu suallara cavab verir və o, bundan sonra çıxıb gedir. Thumma qala sallallahu aleyhi və səlləm, hədə Cibrilu ətəkum yuallimukum dinəkum. Bu Cibrildir, o sizə dininizi öyrətmək üçün gəlmişdi. Bu da səhih hədisdir. Bunu Müslim rəvayət eləyir. Qədəlikə l-mələikətü ləzinə arsələhumullahu tə'alə ilə İbrahimə və Lutin kənu alə surəti rical. Həmçinin Allahın İbrahimə və Luta aleyhimə göndərdiyi mələklər də kişi şəklində, kişilər şəklində gəlmişdilər. Və bunlar da hamısı ona dəlalət eləyir ki, mələklər öz təbii formalarından, şəkillərindən başqa, yəni öz yaradılış şəkillərindən başqa, həmçinin çox vaxtı insanlara göndərildikdə kişi surətində nazil olurlar, göndərilirlər. Yəni, öz şəkillərini dəyişə bilirlər. Ar-rabi mimmə yətidammənəhul imanu bil mələikə. Və bunu da qeyd eləmək lazımdır ki, niyə görə bu hal dəyişməsi olur, şəkil dəyişməsi olur? Allahu ələm, ancaq ki, insanlar qorxmasın, insanlar onların dediklərini rahatlıqla qəbul edə bilsinlər və s. Çünki təsəvvür edin ki, Cibril əleyhissalam bütün üfüqü bağlamış bir əzəmətli, böyük bir xilqəti, yəni yaradılış surəti var. 600 qanadı var. Hər insan onu görsə, bəlkə də ürəyi gedər. Və Allah Taala hikmətlidir, ona görə də qullarına rəhm eləyir, qullarına ən lazım olan, ən xeyirli olan surətdə öz əmrlərini yerinə yetirir. Bu üçüncü idi və dördüncü də Əl-imanu bimə əlimnə min əmalihim əlləti yəqumunə bihə bi əmrilləhi tə'alə. Allahın əmri ilə mələklərin yerinə yetirdikləri əməlləri, əməllərə iman etmək. Yəni, Quran və sünnədə mələklərin hansı əməlləri bizə gəlib çatıbsa, onlara iman etmək. Kətəsbihihi və təəbbüd iləhu leylən və nəharan biduni mələl və lə futur. Məsələn, bizə gəlib çatıb ki, mələklər Allaha təsbih deyər, yəni təriflər, sənalar deyərlər və həmçinin gecə-gündüz ona yorulmadan, usanmadan ibadət edərlər. Bu, onların əməllərindəndir və biz buna iman edirik. Bu, ümumi əməlləridir. Bütün mələklər daim Allah Taala ibadət edir, təsbih edir. Və qəd yəkunu li bəzihim əməlun xassa. Həmçinin də bəzilərinin xüsusi əməlləri var. Ona xas olan əməli var. Mislu Cibril, əl-əmin, ələ vəhiyilləhi tə'alə. Necə ki, Cibril, yəni Cəbrail, o Allahın vəhiyi etibar olunmuş mələkdir. Yəni, vəhiy ilə vəzifələnmiş, vəhiy ilə görəvlənmiş mələkdir. Yursiluhu Allahu bihi iləl-ənbiyai və rusul. Allah Taala vəhiyi peyğəmbərlərə və rəsullara, elçilərə məhz Cəbrail əleyhissalamın vasitəsi ilə göndərir. Yəni, vəhiyi gətirən Cəbrail əleyhissalamdır. Və mislu Mikail əl-müvəkkəl bil-qatr, ey bil-matari və nəbət. İkinci misalda Mikail əleyhissalam, o da yağışla vəzifələnmiş mələkdir, yağış və bitkilərlə. Yəni, Allah Taala yağışı Mikail əleyhissalamın vasitəsilə yağdırır və onunla yerdən bitkiləri çıxardır. Və mislu İsrafil, həmçinin İsrafil əl-müvəkkəl bil-nəfxi fil-sur, عند قيام الساعة وبعث الخلق. İsrafil də Allah Taala ona qiyamət günü
Yəni qiyamət qopanda və insanlar diriləndə sura üfürmək vəzifəsini verib. Yəni İsrafil sura üfürməklə vəzifələnib. Və mislü mələkil məut, əl-müvəkkəli bi qabdil ərvahi əndəl məut. Həmçin başqa bir misalda ölüm mələyidir. O da insanlar öldüyüdə onların canını almaqla vəzifələnib. Və mislü məlik, həmçinin başqa bir mələk də məlik adındadır. Adı məlikdir. Əl-müvəkkəl binnar və huvə xazinun nar. O da cəhənnəmlə, odla vəzifələnib, o cəhənnəmin qoruyucusudur. Məlik cəhənnəmdə olan, cəhənnəm əhlinə əzab verməklə vəzifələnən bir mələkdir. Və mislül mələikətil müvəkkəlinə bil əcinnəti fil ərhəm. Həmçinin elə mələklər var ki, onlar ana bətnində olan uşaqlarla vəzifələnib. İzə ətəmməl insanu ərbəətə əşhurin fi batni ummihi bəətəllahu iləyhi mələkən və əmrəhu bi kətbi rizqihi və əcəlihi və əməlihi və şəqiyin əv səid. Bu mələklər də insan ana bətnində 4 ayına yetişdikdə, yəni 120 günlə yetişdikdə Allah Taala mələk göndərir və ona 4 şeyi yazmağı əmr eləyir. Bunlar da həmən o uşağın ruzisi, əcəli, əməli və bədbəxt və ya xoşbəxt olmasıdır. Yəni, cənnət və ya cəhənnəm əhlindən olmasıdır. Bu da, bilirsiniz, səhih hədisdə varid olub. Və başqa misal da gətirir şeyx. Və mislül mələikətil müvəkkəlinə bi xifzli əməli bəni Ədəm. Başqa mələklərdə nədir? Adəm övladlarının, insanların əməllərini qoruyan, onları qeyd eləyən mələklər və kitabətihə və onları yazmaqla vəzifələnən, yəni insanların əməllərini yazmaqla vəzifələnən mələklər. Likulli insanin mələkəni, həduhumə ənil yəmini və səni ənil şiməl. Hər insanın yanında iki mələk olur, biri sağında, biri də solunda. Və mislül mələikətil müvəkkəlinə bi sualil meyyiti idə vudiə fi qabrih və həmçinin elə mələklər var ki, onlar insan öldükdə və qəbrə qoyulduqda onu sorğu-sual etməklə vəzifələnib. Yətihi mələkən yəsələni ən Rabbihi və dinihi və nəbiyyih. Hər bir insan öldükdə, qəbrə qoyulduqda ona iki mələk gələr, ondan Rəbbi barədə, dini barədə və Peyğəmbəri barədə soruşar. Fikir verirsiniz, burada şeyx bir neçə mələklərin adlarını və onların əməllərini gətirdi və bundan biz başa düşürük ki, bəzi mələklər xüsusi vəzifə ilə vəzifələnib, Allah Taala xüsusi bir şeyi onlara tapşırıb və burada o barədə oxuduq. Və bununla da mələklərə imana daxil olan 4 şeyi biz oxuduq. Bunlardan birincisi onların varlığına iman etmək, ikincisi adlarına iman etmək, üçüncüsü vəsiflərinə, sifətlərinə iman etmək, dördüncüsü də əməllərinə. Və sonra deyir ki, وَالْاِمَنُ بِالْمَلَائِكَ يُثْمِرُ سَمَرَاتٍ جَلِيلًا Mələklərə iman böyük səmərələr çıxardır, səmərələr verir, faydalar verir. مِنْهَا الْاُولَ الْعِلْمُ بِعَظَمَةِ اللَّهِ تَعَالَى وَقُوَّتِهِ وَسُلْطَانِهِ فَإِنَّ عَظَمَةَ الْمَخْلُوقِ تَدُلُّ عَلَى عَظَمَةِ الْخَالِقِ Onlardan birincisi, Allahın əzəmətliliyini bilmək, onun qüvvətini, gücünü bilmək. Çünki məxluqun əzəmətliliyi onu yaradanın əzəmətliliyinə dəlildir. Aydındır. Yəni, mələklərə iman edən insan Allahın necə əzəmətli olmasını başa düşür, bilir. Çünki o bilir ki, iman edir mələklərə və bilir ki, mələklər böyük əzəmətli məxluqlardır. Yəni, bu əməlləri yerinə yetirən, yağış yağdıran, vəhi indirən, həmçinin sifətləri barədə birinin 600 qanadı var və s. Yəni, biz başa düşürük ki, bunlar çox əzəmətli məxluqlardır və məxluq əzəmətli olarsa, görün indi ona bənzəməyən, ən əzəmətli olan Allah Taala necədir? Aydındır. Bununla biz onun
Allah Taalanın gücünü, qüvvətini, əzəmətini başa düşürük. Əs-səniyə, şükrullahi tə'alə alə inayətihi bi bəni Ədəm. İkinci faydada odur ki, biz Allahın insanlara, Adəm övladlarına göstərdiyi qayğını görürük və ona görə Allaha şükür etməyi öyrənirik. Heytu vəkkələ min həuləyil mələikəti mən yəqumu bi həfzihim və kitabəti ə'məlihim və qeyri zəlikə min məsalihihim. Bu qayğısı da nədir? Allah Taala mələkləri vəzifələndirib ki, insanları qorusunlar, onların əməllərini yazsınlar və başqa xeyirlərini yerinə yetirsinlər. Yəni, mələklər insanlara bir çox xeyirlər verirlər Allahın əmri ilə, onları qoruyurlar, əməllərini yazırlar və s. Və bununla da biz Allahın bizə göstərdiyi qayğını başa düşürük, görürük və buna şükür etməyi öyrənirik mələklərə, iman etməklə. Əs-səlisə, məhəbbətül mələikəti alə mə qamu bihi min ibadətilləhi tə'alə. Üçüncü də, mələklərə iman edən kəs onları sevməyə başlayır. Çünki onlar Allahın ibadətini yerinə yetirirlər, yorulmadan, usanmadan daim Allaha ibadət edirlər. Və bununla da biz onları sevirik. وَقَدْ أَنْكَرَ قَوْمٌ مِنَ الزَّائِغِينَ كَوْنَ الْمَلَائِكَةِ اَجْسَامًا Mələklərə iman etməyin səmərələrini sadaladıqdan sonra Şeyx İbn Hüseymin rahiməhullah mələkləri inkar edənlər barədə, mələklərin yəni ayrı bir məxluq olduğunu, cisim olduğunu inkar edənlər barədə danışacaq və onları rədd eləyəcək. Və o buyurur ki, azmışlardan bəziləri bir qövüm mələklərin cisim olduqlarını inkar edib. Və qalu innəhum ibaratun an quval xeyri əl-kəminəti fil məxluqat. Və deyirlər ki, mələklər cisim deyirlər, yəni onlar ayrı bir məxluq görünən, cisimləri olan məxluq deyirlər. Onlar məxluqların içində olan, içində gizlənən xeyir qüvvələridir. Yəni, cisimlərini inkar edirlər ki, mələklər ayrı bir məxluq cisim deyil. Onlar deyir, hər məxluqatın öz içində olan xeyirdir, xeyir qüvvələridir. Və həzə təkdibun li kitabillahi tə'alə və sünnəti rəsulihi sallallahu aleyhi və səlləm və icma'il muslimin. Bu, Allahın kitabını, Peyğəmbərin sünnəsini və müsəlmanların icmasını yalanlamaq, onları inkar etməkdir. Belə demək. Qalə Allah-u Teala, Əlhamdülilləhi fətiris səməvati vəl-ard, cəilil mələikəti rusulən uli əcnihətin məsnə və thülətə və rubə. Allah Teala buyurub ki, Fatir surəsi 1-ci ayədə, Həmd göyləri və yeri yaradan, mələkləri 2, 3, 4 qanadlı yaradan Allaha məxsusdur. Fikir verin, burada Allah Taala mələklərin qanadları olduğunu bildirir. Və o, onu bildirir ki, bəzilərinin 2, 3, 4 və bilirsiniz ki, bəzilərinin 600 qanadı var. Ona görə də qanadı olan bir kəs onu bildirir ki, o cisimdir. Yəni, insanın içində olan xeyir qüvvəsinin necə qanadı ola bilər? Və qalə tə'alə, وَلَوْ تَرَى اِذْ يَتَوَفَّ الَّذ۪ينَ كَفَرُ الْمَلَائِكَةُ يَضْرِبُونَ وُجُوهَهُمْ وَأَدْبَارَهُمْ Əl-Ənfəl surəsi 50-ci ayədə Allah Taala buyurur ki, mələkləri kafirlərin canlarını alarkən, onların üzlərinə və arxalarına vurarkən bir görəydin. Aydındır. Yəni, mələklər kafirlərin canlarını alanda onların üzlərinə və arxalarına vururlar, onlara əzab verirlər. Və bu da nəyi bildirir? Bildirir ki, onların cisimləri var, onların başqa ayədə gələcək əlləri var və onlar əzab verə bilirlər və vura bilirlər və bunlar da heç vaxt mənəvi bir şeylər ola bilməz, insanın içində olan bir şeylər ola bilməz.
Başqa ayədə, Əl-Ən'am surəsi 93-cü ayədə Allah Taala buyurur ki: "Vəlau tara idil zalimun fi ghamaratil maut vel malaikatu basitu eydihim akhricu anfusakum." Deyir ki, zalimləri ölüm anında, yəni ölüm aqoniyasında, o ölüm çətinliyində mələklərin əllərini uzatmalarını və onlara canlarınızı çıxarın demələrini bir görsəydin. Yəni mələklər yenə də kafirlər artıq ölüm anında, ölümdən qabaq o çətinlikdə olanda mələklər onlara əllərini uzadarlar və deyərlər ki, canlarınızı çıxardın. Yəni onların canlarını alarlar. Və qalə təalə başqa bir ayədə Səbə surəsi 23-cü ayədə Allah Taala buyurur: "Hətta izə fuzzi'a an qulubihim qalu Mada qala rabbukum qalul haqq və huval aliyul kəbir." Allah Taala bu ayədə buyurur ki, onların qəlblərindən qorxu getdikdə onlar belə deyərlər: "Rəbbiniz nə dedi?" Və başqaları da deyərlər ki, "Haqq dedi." O uca və ya o ucadır, böyükdür. Və bu da nəyə aiddir, qardaşlar? Allah Taala vəhy ilə danışarsa, mələklər bunu eşidər və vəhyin əzəmətliliyindən onlar özlərindən gedərlər. Və sonra ilk olaraq Cəbrail əleyhissalam ayılar özünə gələr və mələklər də artıq özünə gəldikdə, yəni qorxu onların qəlblərindən getdikdə, onlar bir-birindən soruşarlar ki, Rəbbiniz nə dedi? Onlar da deyərlər ki, haqq dedi. Sonra, və qalə fi əhlil cənnə, yəni bu ayədə də nəyi bildirir? Onların qəlbləri olduğunu bildirir və həmçinin onların danışdığını bildirir mələklərin. Və bunlar da hamısı ona dəlildir ki, mələklər cisimdən ibarətdirlər. Və qalə fi əhlil cənnə, وَالْمَلَائِكَةُ يَدْخُلُونَ عَلَيْهِمْ مِنْ كُلِّ بَابٍ سَلَامٌ عَلَيْكُمْ بِمَا صَبَرْتُمْ فَنِعْمَ عُقْبَ الدَّارِ Ər-Ra'd surəsi 23-cü 24-cü ayədə Allah Taala buyurur ki, cənnət əhli barədə mələklər onların yanına bütün qapılardan girərlər və belə deyərlər: "Səbr etdiyinizə görə sizə salam olsun və bu diyar, yəni cənnət, nə gözəl bir aqibətdir." Bu da onu bildirir ki, mələklər gəlirlər, onlar danışırlar, salam verirlər və s. Və fi sahihil Buxariyyə an Əbi Hurayrətə radiyallahu anhu anin nəbiyyə sallallahu aleyhi və səlləmə ənəhu qal və sahih Buxaridə Əbu Hurayrənin rəvayət elədiyi hədistə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub: "İzə əhəbbəllahu l-əbdə Nədə Cibril, İnnə Allahə yuhibbu fulanən, fəəhbibuhu, fəyuhibbuhu Cibril." Allah Taala əgər bir qulu sevərsə, o Cibrili, Cəbrailı çağırar və ona belə deyər: "Həqiqətən Allah filan kəsi sevir, sən də onu sev." Və Cibril də onu sevər. Fəyunədi Cibrilu fi əhlis səmai, İnnə Allahə yuhibbu fulanən, fəəhibbuh. Sonra Cibril göy əhlində, yəni mələklərə nida eləyər, xitab eləyər, çağırar və deyər ki, həqiqətən Allah filan kəsi sevir, siz də onu sevin. Fəyuhibbuhu əhlüs səmə və göy əhli də, yəni başqa mələklər də onu sevər. Thümmə yudaü ləhul qabulu fil ard. Sonra həmən insan üçün yer üzərində qəbul qoyular. Yəni, qəbul qoyular da nədir, qardaşlar? Yəni, insanlar onu sevər. İbn Həcər rəhiməhullah Fəthül Bəri də bunun mənasını belə deyir ki, qabulul qulubi ləhu bil məhəbbə vəl meyli iləyhi və rida ənhu. Yəni, ona qəbul yazılar, ona qəbul qoyuların mənası odur ki, insanların qəlblərində ona qəbul qoyular, məhəbbət ilə, ona meyil etməklə və ondan razı qalmaqla. Yəni, Allah bir kəsi sevərsə, Cəbrail də onu sevər,
Mələklər də onu sevər və yer əhli də, insanlar da onu sevər və ondan razı qalarlar. وفيه أيضا عن أبي هريرة رضي الله عنه أنه قال قال النبي صلى الله عليه وسلم وهمچنين yenə də Səhih Buxarıdə Əbu Hüreyranın hədisi var ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub: "İza kana yawmul cumu'ati kana ala kulli babin min abwabil masjidi al malaika yaktubun al aula fal aula." Cümə günü olarsa, məscidin hər qapısında mələklər olar. Onlar cüməyə hər gələni, birinci gələnləri yazarlar. Növbə ilə, yəni birinci, sonra ondan sonra gələni, sonra ondan sonra gələni bu şəkildə yazarlar. Fəidə cələsəl imamu tavavuz suhuf və cəu yəstəmiunə zikr. Və imam oturarsa, yəni imam minbərə çıxıb oturarsa, onlar səhifələri, əllərindəki yazdıqları səhifələri yığarlar, bükərlər, yığışdırarlar və zikrə qulaq asmaq üçün, yəni Allahın zikrinə, xütbəyə qulaq asmaq üçün gələrlər. Və hədihin nususu sarihatun fi ənəl mələikətə əcsamun la quvan mənəviyyə kəmə qalə zəiğun. Və bu nususlar, Quran və sünnədə olan dəlillər açıq aydın onu göstərir ki, mələklər cisimlərdir, mənəvi qüvvələr deyillər. Necə ki, bunu bəzi azmışlar iddia eləyir və alə muxtada hədihin nususi əcmə'əl müslimun və müsəlmanlar da bu dəlillərdən çıxana icma eləmişlər. Yəni, müsəlmanlar icma eləyiblər ki, mələklər ayrı-ayrı cisimlərdir, ayrı məxluqlardır. Yəni, insanın içində olan yaxşı qüvvələr deyil. Və bununla da Şeyx İbn Hüseymin mələklərə imanı başa vurur və keçir kitablara imana. Əl-imanu bil-kütub, kitablara iman. Əl-kütub, cəm'u kitab, bimənə məktub. Kütub sözü kitab sözünün cəmidir və kitabın da mənası məktub deməkdir. Məktub yəni yazılmış, yəni kitabın mənası yazılmış deməkdir. Vəl-muradu bihə hünə, الكتب التي أنزلها الله تعالى على رسله رحمة للخلق وهداية لهم ليصلوا بها إلى سعادتهم في الدنيا والآخرة. Və burada bu mövzuda, yəni kitablara iman etmək vacibdir deyəndə biz hansı kitabları nəzərdə tuturuq? O kitabları ki, Allah Taala onları öz elçilərinə, yaradılışa, məxluqlara rəhmət olaraq və həmçinin onlara hidayət olaraq göndərdiyi kitablardır ki, və o bunları göndərib ki, məxluqlar bu kitabların vasitəsi ilə dünyada və axirətdə öz xoşbəxtliklərinə çatsınlar. Və kitablar deyəndə, kitablara iman deyiləndə məhz bu kitablar nəzərdə tutulur. Yəni, Allah Taalanın elçilərinə göndərdiyi səmavi kitablar, necə ki, biz onları səmavi kitab adlandırırıq. والإيمان بالكتب يتضمن أربعة أمور. Kitablara iman da həmçinin 4 şeyi özündə əhatə edir. 4 şeydən ibarətdir. الأول الإيمان بأن نزولها من عند الله حقا. Birincisi, ona iman etməliyik ki, bu kitablar həqiqətən Allah yanından indirilib. Yəni həqiqətən onları Allah Taala indirib. Əl-səni, əl-imanu bimə əlimnə isməhu minhə bismihi, kəl-Qur'an illəzi nəzəl ələ Muhammedin sallallahu aleyhi və səlləm. İkincisi, adlarını bildiyimiz kitablara adıyla iman etməkdir. Necə ki, Muhammed sallallahu aleyhi və səlləmə göndərilmiş Qur'an və Tevrat illəzi unzilət ələ Musa sallallahu aleyhi və səlləm, həmçinin Musaya göndərilmiş Tevrat, والإنجيل الذي أنزل على عيسى صلى الله عليه وسلم həmçinin İsa'ya göndərilmiş İncil və Zəbur الذي أوتيه داوود صلى الله عليه وسلم həmçinin Davuda verilmiş Zəbur وأما ما لم نعلم اسمه فنؤمن به إجمالا lakin adlarını bilmədiyimiz kitablara isə biz icmal olaraq, icmali olaraq,
Yəni təfsilatsız şəkildə iman edirik. Çünki kitablar çoxdur, onların yalnız bəzisinin adı bizə gəlib çatıb və biz adlarını bildiklərimizə adları ilə iman edirik, bilmədiklərimizə də icmali olaraq, təfsilatsız olaraq adlarını bilmədən iman edirik. Bu ikincisi idi. Əs-səlisu təsdiqu mə səhhə min əxbərihə kə əxbəril Qur'an və əxbəri mə ləm yübəddəl əv yuharraf min əl-kütübis səbiqə. Üçüncü də odur ki, onlarda gələn xəbərləri təsdiq etmək. Onlarda gələn səhih xəbərləri təsdiq etmək. Necə ki, Quranın xəbərlərindən. Yəni, Quranda gələn bütün xəbərlər səhihdir, çünki Quran sonuncu kitabda təhrif olunmayıb və oluna da bilməz. Həmçinin ondan əvvəlki kitablarda da dəyişdirilməyə və ya təhrif olunmağa məruz qalmayan səhih xəbərlərə iman etmək. Bu, üçüncüdür. Ər-rabi' əl-əməlu bi əhkəmi mə ləm yunsəx minhə və rıza və təslimu bihi səvaun əfəhimnə hikmətəhu əm ləm nəfəhəmhə. Deyir ki, onlardan, yəni bu kitablardan nəsx olunmayan hökmlərinə əməl etmək və onlarda gələnə təslim olmaq və razı qalmaq. İstər biz bu hökmlərin hikmətini başa düşək, istərsə də başa düşməyək. Yəni, Allah Taalanın bütün hökmlərinə, bütün əmr və qadağlarına təslim olmaq və onlardan razı qalmaq. Nəsx olunmayanlara, yəni qüvvədə qalan hökmlərdən gedir söhbət. İstəyir biz onların hikmətini başa düşək, istəyir başa düşməyək. Yəni, Allah Taala bizə əgər donuz ətini yeməyi haram edibsə, biz onu haram olduğunu etiqad edirik, iman gətiririk və ondan çəkinirik. İstəyir başa düşsək ki, hikməti nədir bunun, nə üçün Allah Taala donuz ətini haram edib, bilsək də bunu, bilməsək də. Və cəmi'ul kutubis səbiqəti mənsuxatun bil Qur'anil azim. Və sonra da şeyx buyurur ki, Qurandan əvvəlki bütün kitablar Quran gəldikdən sonra Quran ilə nəsx olunub, yəni hökmləri aradan götürülüb. Qala Allahu Teala və ənzəlnə ileykəl kitabə bil haqqı musaddiqan limə beynə yədeyhi minəl kitabi və muheyminən aleyh. Əl-Məidə surəsi 48-ci ayədə Allah Teala buyurur ki, biz sənə kitabı haqq ilə özündən əvvəlki kitabları təsdiqləyən və onların üzərində hakim olan göndərdi, nazil etdi. Yəni, muheyminən aleyh, ey həkimən aleyh. Yəni, onların üzərində hakim olan göndərdi. Və alə hədə, fələ yəcüzül əməlu bi eyyi hükmin min əhkəmil kütübis səbiqəti illə mə sahə minhə və əqarrahul Qur'an. Və bu da mühüm qaydadır. Fikir verin, deyir ki, Qurandan əvvəlki kitabların hökmləri ilə əməl etmək olmaz. Çünki onlar nəsx olunub. Yalnız nədən başqa, hansılardan başqa, hansı ki səhihdir və Quran onları iqrar edib, Quran onları təsdiqləyib. Və bu da o deməkdir ki, Quran özündən əvvəlki kitabları üzərində hakimdir. Yəni, onlar təhrifə məruz qaldığına görə, həmçinin Allah Taala onları nəsx etdiyinə görə artıq, yəni hökmləri etibarlı olmadığına görə, biz oradan yalnız nəyə əməl edə bilərik? O şeyə ki, Qurani Kərim onu təsdiqləyir. Qurani Kərimdə də o hökm var. Yoxsa ki, biz başqa halda onların dəyişilmədiyindən, təhrif olmadığından əmin ola bilmərik. Aydındır. Həmçinin xəbərlər də həmçinin. Yəni, günümüzdə İncildə, Təvratda gələn xəbərlər var ki, Allah Taala barədə, peyğəmbərlər barədə və s. Biz bunlara birbaşa olaraq iman edib etiqad eləyə bilmərik. Çünki bilmirik ki, bunlar düzgün şəkildə qalıb, yoxsa ki, təhrif olunub. Çünki batillər, təhrif olunmuş şeylər o kitablarda çoxdur. Lakin biz bunu necə yoxlaya bilərik? Ona hakim olan Qurani Kərimə ərz eləyirik. Və əgər Qurani-Kərim o xəbəri
o hökmü təsdiqləyirsə, biz onu götürürük, ona əməl edirik. Yox, əgər Qurani kərimə ziddirsə, onda biz onu, istəyir xəbər olsun, istəyir hansı bir hökm, əmr və qadağ olsun, onda biz onu qəbul eləmirik. Sonra şeyx keçir kitablara iman etməyin səmərələrinə. وَالْاِمَّنُ بِالْكُتُبِ يُثْمِرُ سَمَرَاتٍ جَلِيلًا Və deyir ki, kitablara iman böyük səmərələr verir. Onlardan الْاُولَى الْعِلْمُ بِعِنَايَةِ اللّٰهِ تَعَالَى بِعِبَادِهِ حَيْثُ أَنْزَلَ لِكُلِّ قَوْمٍ كِتَابًا يَهْدِيهِمْ بِهِ Birinci mələklərdə də bu, mələklərə imanda da bu fayda səmərə var idi. Allah Taalanın qullarına olan qayğısını bilmək. Bu qayğı da nədən ibarətdir? Çünki o hər qövmə onları hidayət edəcək, yəni onların hidayətinə səbəb olan bir kitab göndərmişdir. İnsanlara qayğı göstərərək, onlar azmasın deyə, doğru yolu tutsun deyə onlara hidayət olaraq, rəhmət olaraq kitab göndərmişdir. Əs-səniyə, əl-ilmu bi hikmətilləhi tə'alə fi şər'ih. İkinci fayda da odur ki, biz kitablara iman etməklə Allah Taalanın öz şəriətində olan hikmətini bilirik, hikmətli olduğunu bilirik. Həyitu şər'ali kulli qavmin mə yunəsibu əhvaləhum. Çünki o, hər qövmə onların halına uyğun, halına münasib olan şəriət vermişdi. Kəmə qal Allahu Teala, likullin cəalnə minkum şir'atan və minhəcə. Əl-Məidə surəsi 48-ci ayədə Peyğəmbər sallallahu aleyhi və səlləmə müraciət eləyərək Allah Teala buyurur ki, biz sizdən hər birinizə şəriət və mənhəc vermişik. Yəni, hər bir peyğəmbərin öz şəriəti və mənhəci, öz şəriəti və yolu olub. Və bununla da onu başa düşürük ki, Allah Taala hikmətlidir və hər qövmə ona uyğun olan, münasib olan bir şəriət verir və ola bilər ki, o şəriətdə bəzi hökmlər şəriətlərin arasında müxtəlif olsun. Bir şəriətdə, bir qövmə göndərdiyi kitabda bir şeyi halal etsin, başqasında haram etsin və s. Həmçinin ibadətlərin formaları birində o birisindən biraz fərqli olsun. Əs-səlisə şükrü ni'mətilləhi fi dəlikə. Üçüncü də odur ki, biz buna görə Allaha şükür etməyi öyrənirik. Və bununla da Şeyx İbn Hüseymin rəhməhullah kitablara imanı da qısa olaraq tamamlayır və biz də bugünkü dərsimizi bununla bitiririk. Gələn dərsdə inşallah elçilərə, peyğəmbərlərə, yəni Allahın göndərdiyi rəsullara iman barədə danışacağıq. Vallahu ələm və sallallahu aleyhi və səlləmə alə nəbiyinə Muhammed.